Ekoloji vəziyyətin yaxşılaşdırılması qlobal hədəfdir. Bu baxımdan yeni yaşıllıqların salınması ekoloji tarazlığın bərpasına mühüm tövbədir. Ekologiyanın qorunmasını prioritet istiqamətlərdən biri kimi müəyyənləşdirən Azərbaycan son illərdə yeni yaşıllıqların salınması üçün kompleks iş aparır. Yeni istifadəyə verilən Mərkəzi Parkın 3-cü hissəsi, paytaxt Bakının daha da gözəlləşməsi, şəhərdə yaşıl güşələrin sayının artırılması və insanların səmərəli istirahəti baxımından mühüm əhəmiyyət daşıyır. Ərazidə 9 hektar sahə tam abadlaşdırılıb. Ən müasir tələblərə uyğun yeni istirahət zonası salınıb. Parkın ərazisi tullantılardan təmizlənib, torpaq səthi daha da münbitləşdirilib və müvafiq aqrotexniki tədbirlər həyata keçirilib. Parkın 7,4 hektarlıq ərazisində 19 növ, 3500 ağac, 25000-dən çox gül və kol bitkisi əkilib. Yaşıllaşdırmanın daha səmərəli reallaşdırılması üçün əraziyə 60000 kubmetrə yaxın münbit torpaq gətirilib. Müasir suvarma sistemi qurulub. Mərkəzi Parkın yaşıllaşdırma konsepsiyasının əsas amili ilin fəsillərini özündə dolğun əks etdirməsidir. Vətəndaşların istirahətinin səmərəli təşkili məqsədi ilə ərazidə 3 fəvvarə kompleksi, uşaqlar üçün əyləncə güşəsi, futbol, basketbol və digər idman qurğuları, eləcə də şahmat və stolüstü oyunlar üçün meydança inşa olunub. Burada süni göl və ətrafında söhbətgahlar yaradılıb ki, bu da şəhərimizin qonaqlarının və sakinlərinin istirahətlərini daha maraqlı etmək məqsədi daşıyır. İstirahət parkında müasir işıqlandırma sistemi də qurulub. Ərazinin abadlaşdırılması və yenidən qurulması zamanı burada 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində inşa edilən yerli sakinlər arasında təndir hamamı kimi tanınan tarixi memarlıq abidəsi də bərpa olunub.
ətrafındakı tarixi və digər yaşayış binaları əsaslı təmir edilib. Süleyman Tağızadə və Nabat Aşurbəyova küçələrinə yeni asfalt döşənib. Parking, piyada səkiləri və işıq dirəkləri qurulub. Ümumilikdə ərazidə görülən işlərdən sonra Təzəpir məscidi kompleksi və Süleyman Tağızadə küçəsində yerləşən İmam Hüseyn məscidinin mənzərəsi daha baxımlı görkəm alıb. Bu yaşıllıq və istirahət məkanının istifadəyə verilməsi ilə keçmiş Sovetski adlanan ərazidə salınan parkın ümumi sahəsi 35,4 hektara çatdırılıb. Paytaxt sakinləri və ölkəmizə gələn turistlərin istirahəti üçün ən müasir parkların və yeni yaşıllıq zolaqlarının salınması, Bakının qədim tarixi memarlıq abidələrinin bərpası və müasir binaların tikilib istifadəyə verilməsi Respublikamızda həyata keçirilən abadlıq, quruculuq işlərinin davamlı xarakter aldığını nümayiş etdirir. Beləliklə, Mərkəzi Park layihəsi paytaxtın ən gözəl istirahət güşələrindən biri olmaqla yanaşı, ekologiyanın qorunmasına da töhfə verəcək.